Bakıxanovda Bakıxanov rezidensin tikdiyi binalardan sizə ev göstərəcəyik. Padmayaqdır, həyətə bacası görürsünüz. Qəşəng şəhərcikdir, kompleksdir. Uşaqların əyləncəsi, böyüklərin istirahəti üçün hər şey var. Hər şey nəzərdə tutulur. Padmayak 50 kvadrat evdir. Təqdimatını inşallah birazdan eləyəcəyik. Baxarsınız, qiyməti də münasibdir. Əlaqə saxlayın, gəlin, baxın, alın inşallah. Xeyirlisi. İnşallah satar. Kvadratın neçə 50 min liraya alır. Çok pahalı. Həyətini çəkdik. Bax, indi otağı göstərəcəm. Məhliyə baxır. Bir otaqlar, bir otaqdır, iki otağı rahat düzəltmək olar. Padmayaqdır. Buradan da balkona çıxışı var. Buradan da otağa. Yəni otaq deyəndə kuxunadır da, bura kuxunasıdır. Belə də bir balkonu var, bax. 2 kvadrat. Burada sanuzel yeridir.